Yerin altı köhnə qəbirlərimizdir bu. İndi onları söküblər. Babı tikilinin altında bizim ölənlərin bütün qəbirləridir burada. Babalarımız burada qalıb qəbirin altında. Köhnədən də burada qəbirlər olub. İndi buranı qeyri-qanuni, heç bir sənədlərini zaten görməmişik, bir şey eləmişik. Deyirlər ki, sənədimiz var, neyimiz var. Bir də bir tikiblər, söktürmüş yolları. Bütün kənd əhli narazıdır. Bu yerlərin altında, babı tikilinin altında bizim ölənlərin bütün qəbirlərdir burada. Babalarımız burada qalıb qəbirin altında. Ona görə xahiş edirik ki, dövlətimizdən, müəyyən orqanlardan ki, bu nəyə əsasən bu bizim ölənləri bələnsin, hörmətsizlik eləyirlər. Qarabağda ermənilərdir, burada iki yerli bəlbir ermənilər bizim ölənlərimizə hörmət saxlamırlar. Deyirik də bizə eşitmirlər bunu. Buranın şəhərlə Bakı İcra Hakimiyyətinə, Sabunçu İcra Hakimiyyətinə öz səsimizi çatdırırıq ki, buranı nəyə əsasən bizim ölüləri bəlkə hörmətsizlik olur. Bunun üçün bir tezliklə bir ölçü götürsünlər.